Bax, iki uşağımla mən bu dəqiqə qapsız, pəncərəsiz evdə qalıram. Uçuq buna deyilən bir yerdə qalıram. Mənim evim yoxdur da, amma Füzuli rayonunun Qorğan kəndindənəm, işğal altından. Bax, Eldar müəllimin qolu, bax, mənzillə təmin eləyəcəm, amma mənim adım hələ heç harda yoxdur. Üç otaq verməlidir, mənə iki otaq təklif elədi Eldar müəllim. Mənə dedim ki, dörd baş ailəyə, mənə siz iki otaq yox, üç otaq verməlisiniz. O dedi ki, mənim güyamış əlimdə hal-hazırda yoxdur. Dedim ki, necə yoxdur, o günkü püşkətmada olub, bugünkü püşkətmada da var. Onlardan da biri mənimdir, mən sənin mülkiyyətimi yox, dövlətin mənə verdiyin istəyirəm. Bugün də gəlmişəm, yenə də deyirlər, hal-hazırda gözdə. Səs qaldırırsan, olursan belə, deyil gözdə, gözdə, ömrüm gözdə, ancaq gözdə. Evlər püşkətmə ilə verilir. Bəli, ad çəkilir, adlanır, mənim adım çıxmadı, necə adım çıxmır, mən bilmirəm. ...28 ildir İnşaat Mühəndislər İnstitutunun sanatoriyasında məşğullaşmışam. Atam da, anam da, hər ikisi orada dünyasını dəyişib tək qalmışam. Lakin dünən mənim siyahda adım çıxmayıb. Qoymurlar, girəyim, sözümü deyəm Eldar müəllimə, görüm, bu üçüncü də mənə verməyəsiniz. Xahiş edirəm, gedək, yaşanan yeri də çəkin. Çünki çox bərbat gündədir. Yəni, nə müşdikdir, kanalizasiya axır içinə. Yaşamaq mümkündür. Uçub başımıza töküb yarısı.